Gəlin davam edək. 47-ci suala baxırıq. Deyir ki, yalnız sürtünmə qüvvəsi təsir edən və müxtəlif səthlərdə düz xətt üzrə tormozlanan eyni bir cismin sürətinin proyeksiyasının zamanlansılıq qrafiki verilmişdir. Sürtünmə qüvvələrinin nisbəti nəyə bərabərdir? Baxın, qrafiklərdən də gördüyümüz kimi bərabər yavaşlayan hərəkətdir. Eyni bir cisimdir, sadəcə müxtəlif səthlərdə hərəkət edir və təbii ki, yalnız sürtünmə qüvvəsinin təsiri ilə hərəkət edirsə bərabər yavaşlayan hərəkətdir. Yazaram V bərabərdir. V0 çıxılsın AT. Buradan AT'ni tapsam, V0'dan V'ni çıxaram. T'ni də tapsam, V0 çıxılsın V bölünsün A olar. A'nın yerinə təbii ki, bilirsiniz ki, müjdə yazmaq olar. İndi həm sürəti, həm məxrəci M-ə vursam, belə bir ifadə alaram. Məxrəcdən müəmcə alaram. Müəmcə də elə F sürtünməni verir. Burada fikir versəm uşaqlar, birinci hal üçün 5-ci saniyədə, ikinci hal üçün, ikinci qrafik üçün 8-ci saniyədə görürəm ki, baxın, hər iki halda V0-da eynidir. Həm 5-ci saniyədə, həm deməli 8-ci saniyədə bizim V-miz də eynidir. Təbii ki, eyni bir cisim olduğuna görə sürət də eynidir. Bax, bunlar sabitdir. T ilə F sürtünmə görürəm ki, tərs mütənasibdir. Onda yazaram ki, T1-in T2-yə nisbəti bərabərdir. F sürtünmə 2-nin F sürtünmə 1-ə nisbəti. İndi, hətta mənə burada F sürtünmə 1-in F sürtünmə 2-yə nisbəti istəyir deyə tam elə dəqiq onu yazım. F sürtünmə 1-in F sürtünmə 2-yə nisbəti bərabərdir. T2-nin T1-ə nisbəti. Baxın, T2 bizdə 8, T1 isə zamanlarımızdan söhbət gedir də. T1 isə 5-dir. Bu da eləyəcək 1,6. Nisbəti tapsaq ki, 1,6-ya bərabərdir. 48-ə gəlin baxaq. Deyir ki, yalnız sürtünmə qüvvəsinin təsiri altında üfüqi yolda düz xətt üzrə hərəkət edən cismin sürətinin zamanlansılıq qrafiki verilib. Sürtünmə əmsalını hesablayın. Yenə yalnız sürtünmə qüvvəsinin təsiri altında belə bir hərəkətdir. Deməli, yavaşlayan hərəkətdir. Mən indi uşaqlar həm ikinci saniyə üçün, həm üçüncü saniyə üçün iki ayrı tənlik yazacağım. Normalda bilirik ki, V bərabərdir, V0 çıxılsın AT-dir yavaşlayan hərəkət üçün. Baxıram ki, zaman 2 olanda mənim son sürətim 6 olub. Yazaram 6 bərabərdir, V0 çıxılsın. Zamanın yerinə 2 yazıram, 2A. Sonra zaman 3 olanda isə ona uyğun sürətim isə olub 3. Ona görə sürətin yerinə yazaram 3. Bərabərdir, V0 çıxılsın 3A. Bax, belə bir sistem tənliyi aldım. Deməli, tərəf-tərəfə çıxsam, alaram 3 bərabərdir. Mənfi 2A-dan çıxanda üstüdə gəl 3A olduğuna görə alaram 3. Mən təcili tapdım 3. Təcilin də yerinə mən yaza bilərəm. Müj bərabərdir 3-ə, 10 mü bərabərdir 3-ə. Buradan da sürtünmə əmsalını taparam ki, 0,3-ə bərabərdir. Sonra gəlin baxaq sonuncu 49-cu suala. Baxın, sürtünməsiz üfüqi səth üzərində qoyulmuş kütlələri M1 12 kq. Bax, bu 10 kq-dır. Digəri isə 15 kq-dır. Cisimlər sisteminə təsir edən qüvvənin maksimum qiyməti 50 Newton olduqda M1 cismi M2-yə nəzərən sürüşməyə başlayır. Bu cisimlər arasında sürtünmə əmsalı nəyə bərabərdir? Deməli, burada özdə səthdəki sürtünmə nəzərə alınmır. Deməli, uşaqlar, baxırsınız ki, burada F qüvvəsi bu iki cismi birlikdə irəliyə doğru itələyir. İndi mən bunu haqqında uzun-uzun danışa bilərəm əslində. Hazırlıq uşaqlarıma mən bu haqda məlumat vermişdim. Ona görə biraz qısa kəsəcəm. Deməli, əslində bu üstdəki cisim irəliyə doğru itələyiriksə, uşaqlar, bax, əslində sola doğru hərəkət etmək istəyəcək. Ona görə birinci cismə təsir edən sürtünmə qüvvəsinin istiqaməti, uşaqlar, bax, bu istiqamətdə olacaq, F sürtünmə 1. Deməli, Newtonun 3-cü qanuna görə də M2-yə də təsir edən sürtünmə qüvvəsi tam tərsi, bax, bu istiqamətə yönəlmiş olacaq və qiymətcə bərabər olacaqlar. Və bizə burada sürtünmə əmsalını tapmamızı istəyir. Biz baxırıq ki, uşaqlar, baxın, M2-yə, bax, görürsünüz ki, bu F qüvvəsi M2-yə təsir edir, sırf M2-yə təsir edir. M2-yə həm sola doğru F sürtünmə təsir edir, həm də F təsir edir. Biz bura görə də tapa bilərik sürtünmə qüvvəsini. Biz M1-ə görə də tapa bilərik. Mən həmişə deyirəm ki, M1-ə görə tapın. Niyə? Çünki M1-ə ancaq sürtünmə qüvvəsi təsir edir. Yəni, ən yuxarıdakı, üstdəki cismə yalnız sürtünmə qüvvəsi təsir edir. Yəni, onun əvəzləyici qüvvəsi, bax, normalda əvəzləyici qüvvənin üsuru nədir? M-adır. Onun əvəzləyici qüvvəsi elə həmin o sürtünmədir. Bax, bircə dənə sürtünmə qüvvəsi var. Ona görə mən burada yazaram F sürtünmə bərabərdir M1A. Birincinin kütləsi vurulsun A. İndi, mən nə edəcəm? Burada sürtünmə qüvvəsini tapacağım və ondan sonra
sürtünmə əmsalını da tapacaq. İlk öncə mənə nə lazımdır? Təcili hesablamaq lazımdır. Deməli, təcili hesablamaq üçün mən bilirəm ki, yadınızda qalsın ki, bu cür sistemlərdə ümumi F qüvvəsini bölmək lazımdır kütlələrin cəminə. Ötərdən silək. Aha. Deməli, F bizdə 50-dir. Kütlələri cəmi 10 üstə gəl 15, 25. Təcili tapdım 2. Baxın uşaqlar, yadda saxlayırsınız. Bax, bu təcil ümumi sistemin təcilidir. Həm M1-in, həm M2-nin təcili elə 2-yə bərabərdir. Yəni, həm M1-ə görə tapsam, həm M2-yə görə tapsam, mən Newtonun ikinci qanunu yazsam, təcil mən 2 götürməliyəm. Təcilimiz hazırda əlimizdə 2-dir. İndi kütləmiz burada verilib bizə 10, təcildə 2 tapdım. Deməli, sürtünmə qüvvəsini tapdım mən 20 Newton. Mənə də deyir ki, sürtünmə əmsalını tap, yəni məndən müyünü istəyir. Mən yazaram ki, F sürtünmə bərabərdir 20-yə, yəni müyəmcə bərabərdir 20-yə. Mən söhbət birinci cisimdən gedirdi, mən elə 1-ə görə tapdım. Deməli, M1-imiz dedik ki, 10-dur, onu 10-a vuraram 100, mü bərabərdir 20-yə. Buradan da müyünü taparam 0,2. Sürtünmə əmsalı oldu 0,2. Bax belə uşaqlar, sağ olun, salamat qalın.